Salam olsun izleyen herkese. Gəlin sırada qalan növbəti məsələmizin şərtinə baxaq. Sürətləri fərqi saatda 4 kilometr olan iki velosipedçi A və B şəhərlərinin eyni zamanda qarşı-qarşıya yola düşdü. Oxuduğum şərti burada qeyd edirəm. Bu A məntəqəsi, bu da B məntəqəsi. Qarşı-qarşıya iki velosipedçi yola düşüb. Sürətləri fərqi 4-dür. Məsələn, bu V-dirsə, bu V plus 4-dür. Çıxanda V plus 4-dən V-in çıxanda 4 qalacaqdır. 2 saat sonra onlar arasındakı məsafə 6 kilometr oldu. Bu gəldi 2 saata çatdı bura. Bu da gəldi haradasa tutaq ki 2 saata çatdı bura. Və bunlar arasındakı məsafə oldu 6 kilometr. Şəhərlər arasındakı məsafə 46 kilometr olarsa, bu şəhərlər arasındakı məsafə tam şəkildə deməli 46-ymış. Olarsa, velosipedçilərin sürətləri hasilini tapın. Əvvəlcə görə 2 saata bu nə qədər yol getdi? 2 vurulsun V qədər. Üstə gələk. Bəs bu nə qədər yol getdi? 2 vurulsun V plus 4 qədər. Görüşə bildilər? Yox, hələ arada 6 qalıb. Deməli, bu üstünün altında əlavə eləsək, alınacaq 46. İndi tənliyimizi həll edirik. 2V plus 2V plus 8 plus 6 bərabər 46. Buradan alırıq 4V bərabərdir. 46-dan çıxırıq 6-nı, sonra da 8-i qalır 32. V bərabərdir 8-ə. Deməli, birinci velosipedçinin sürəti 8-dir, ikincininki isə 8 plus 4, 12-dir. Hasilləri isə 12 vuraq 8 bərabər 96 olur. Cavabımız olur B. Burada deyir ki, qaydanı pozan ədədi tapın. Deməli, birinci ədəd 3-dən 4 alınıb. 3-ün üstə 1 gəldim, oldu 4. 4-ün üstə 2 gəldim, oldu 6. Sonra 10 alınıb. 6-nın üstünə 4 gəldim, oldu 10. Diqqətlə baxsaq, görərik ki, artımlar 1, 1-in 2 misli 2, 2-nin 2 misli 4. Deməli, 10-un da üzərinə gələcək 4-ün 2 misli, 8-in alınacaq 18. Baxırıq ki, bəli, 18 burada var. İndi isə 18-in üstə gəlməliyik, 8-in 2 misli, yəni 16-nı. Bu da eləyir 8, 6, 4, 34. Amma cavab neçədir? 36. Deməli, qaydanı pozan ədəd C-dir. Bu tapşırıqda isə görürük ki, 2-nin üstə 2 gəlsək eləyir 4. 4-ün üstə 4 gəlsək eləyir 8. 8-in üstə 6 gəlsək eləyir 14. 14-ün üstünə deməli neçə gəlməliyik? 8. Çünki görürük ki, artımlar 2 vahid artır. Bu da eləyir 22. Onda növbəti ədədimiz olacaq 22 üstə gələk 10 bərabər 32. Cavabımız olacaq C.